علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. Tüf namazını insan kişiler kılandı gerek bəkdən kılsınlar. Ama hanımlar ise sübh namazını eğer onları naməhrəm eşitmirsə bərkdən qıla bilərlər. Lakin naməhrəm eşidərsə onların səslərini, onlar gerek yavaşdan qılsınlar. Ama kişilərə isə sübh namazını iki rəkət, yəni Fatihə surələrinə əsasən bunlar aiddir. Fatihə və İxlas surəsini bəkdən. Bəkdən də yəni qədəri elədir ki, insan elə desin o kəlmələri ki, əgər onun yanında dayanan bir kəs varsa, onun səsini eşitsin. İndi isə zöhr namazının barəsində. Zöhr namazı gün ortaya gələndən batmağa meyl etdikdə, yəni hər bir şeyin kölgəsi
son həddə gəlib çatdıqda artıq gün çıxan vaxtında kölgə gün batan tərəfə meyl eləyir. Gün yüksəldikcə ortaya gələndə kölgə azalır, ən az bir həddə gəlir çatır. Batmağa meyl elədikdə isə kölgə əksinə olaraq indi gün çıxan tərəfə meyl eləyir. O vaxtdan gün yəni ortaya gələndən zöhr namazının vaxtı başlayır. Zöhr namazı 4 rəkətdir. Birinci 2 rəkəti elə sübh namazı kimi yerinə yetirilir. Azan, iqamə, birinci, ikinci rəkətlər yerinə yetirilir. İkinci rəkətdə isə təşəhhüd deyilir. Təşəhhüddən sonra salam verilmir. Onun əvəzində bir dua var. Və təqəbbəl şəfaətəhu fi ümmətih deyilib. Ayaq üstə qalxılır. Üçüncü və dördüncü rəkətlər qılınır. Zöhr namazında üçüncü rəkətdə insan təkcə Fatihə surəsini deyə bilər və yaxud da onun əvəzində 3 dəfə təsbihat-ı ərbəəni deyə bilər. Yəni, Fatihə surəsi Bismillahdan başlayıb Vələvvalin kəlməsinə qədərdir. Ya ixtiyarı var namazlarını onu desin və yaxud da onun əvəzində 3 dəfə Subhanallahi velhamdülillahi ve la ilahe illallah ve allahu ekber. Buna təsbihat-ı ərbəə 4 zikir deyirlər. Onu 3 dəfə deməyinlə kifayət eləyir. Bu 3-cü rəkətdə bunu deyir. Ondan sonra yenə Allahu ekber təkbir deyib rükuya gedir. Sonra rükudan qalxıb 2 səcdələri yerinə yetirir. Yenə dördüncü rəkət üçün ayaq üstə qalxır, yenə də istəsə təkcə Fatihə surəsini, ya bayaq dediyimiz kimi, 3 dəfə təsbihat-ı ərbəni deyir, deyəndən sonra yenə Allahu Əkbər rükuya gedir, rükudan qalxır, səcdələri yerinə yetirir, səcdələrdən sonra təşəhhüdü oxuyur, təşəhhüddən sonra isə salamı verir, bunu ilə də zöhr namazı tamamlanır. Allahu Akbar, Allahu Akbar. Əşhədu ən lə ilahə illallah. Əşhədu ən lə ilahə illallah. Əşhədu ən Muhammədən Rəsulullah. Əşhədu ən Muhammədən Rəsulullah. Əşhədu ən Əmirəl-Müminin Əliyyən Vəliyyullah. Əşhədu ən Əmirəl-Müminin Əliyyən Vəliyyullah. Həyyələs-salah, həyyələs-salah. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahu
4 rəkət zöhr namazı qılınandan sonra əsr namazının vaxtı daxil olur, ta gün batana kimi onu yerinə yetirmək olar. Əsr namazı da eynən zöhr namazı kimidir. Təkcə bir niyyətində fərq eləyir. Yəni, niyyətində azan iqamadan sonra deyir ki, əsr namazı qılıram, ya 4 rəkət əsr namazı qılıram, qurbətən ilallah, Allahu Əkbər deyib, eynən zöhr namazı kimi onu yerinə yetirir, salamları verir, bunu ilə də namaz tamamlanır. Və bir fərq də bundan ibarətdir ki, sübh namazı ilə zöhr əsr namazlarında, rəkətlərində fərq var, vaxtında şübhəsiz ki, fərq var, bir də deyilişlərində. Biz bayaq dedik ki, sübh namazını qılanda birinci, ikinci rəkətdə həm suralar, kişilər qılanda onu bərkdən deməlidirlər, amma zöhr əsr namazları isə yavaşdan qılınmalıdır. İstər kişilər olsun, istər xanımlar olsun, zöhr əsr namazlarının birinci, ikinci rəkətləri xüsusən onlar yavaşdan. Yəni, dediklərini ancaq özləri eşitsinlər. Yanındakılar dediklərinin həm-həməsini, xışıltısını eşidə bilərlər. Amma səslə, avazla o bunu yerinə yetirməməlidir. Yeah.
əsr namazından sonra məğrib namazı, bizim xalq arasında şam namazı ilə məşhur olan məğrib namazı insana vacibdir. Bu məğrib namazı da gün batandan sonra günün qızartısı, şəfəqi insanın başının üstündən batan tərəfə meyl elədikdə buna şəri'i qurub deyirlər, yəni şəriət qaydası ilə günün batmağı. Bir qədər də yəni günün batmağı yəqinlik olmalıdır ki, vaxt keçməlidir üstündən. Ondan sonra 3 rəkət məğrib, şam namazı yerinə yetirilir. Məğrib namazı da eynən o biri namazlar kimidir. Yəni azanla, iqamə ilə başlayır. O da süb namazı kimi kişilər onu qılanda bəşdən qılmalıdırlar. Birinci, ikinci rəkətləri xüsusən. 3 rəkətdir. Yəni, birinci iki rəkəti elə süb namazı kimi qılınır. Təşəhhüddən sonra, yəni insan qalxır. Üçüncü rəkət, zöhr əsr namazında olduğu kimi, ya namaz qılan təkcə Fatihə surəsini oxuyur və yaxud da təsbihat-ı ərbəni 3 dəfə təkrar edəndən sonra rükuyə gedir, səcdələri yerinə yetirib qalxır, təşəhhüdünü, salamını verəndən sonra bunu ilə də 3 rəkət şam namazı bunu ilə tamamlanır. Bismillah.
Mağrib namazından sonra kılınan vacibi gündelik yevmiye namazı halk arasında xuftan namazı kimi tanınan işa namazıdır. İşa namazı da işa namazı 4 rekatdan ibarətdir. Zöhr namazı kimi kılınır. Lakin fərqi ondan ibarətdir ki, o uzadan kılınır. Yəni birinci, ikinci rekatlar necə sübh namazında Məğrib, Şam namazında olduğu kimi bəşdən qılınır, kişilər qılandı onu bəşdən qılmalıdırlar. Sonra üçüncü, dördüncü rəkətləri də Zöhr, Əsr namazında olduğu kimi, yəni ahəstə, sakitcə qılınır və təşəhhüd, salam veriləndən sonra beləcə də o namaz tamamlanır. Xuftan namazı, işa namazında vaxtı, Məğrib namazı üç rəkət qılınandan sonra gecənin yarısına kimidir. Gecənin yarısına kimi insan o namazı qıla bilər. Üzürlü surətdə olduqda, yəni insan qıla bilmədikdə, hətta sübh namazına kimi fəqihlərimiz, müştəhidlərimiz caiz, icazəli sayırlar ki, o namazı insan qıla bilər. Yeah.
Bizim bu dediklerimiz, yani geniş, müxtəsər, kütlə üçün nəzərdə tutulub. Yani bu namazın qılınması barəsində, dəstəmazın alınması və dəstəmazı batil eləyənlər var, namazı batil eləyən səbəblər var. Yani buna geniş kitablarımız var, risalalar var, təvzihül məsailər var. Namaz qılanlar ora müraciət eləyib, bu barədə geniş məlumat əldə edə bilərlər.